Azərbaycan cəmiyyətini sarsıdan və hazırda gündəmin əsas mövzusu olan intim video qalmaqalına dair bir sıra detallar ortaya çıxıb. Musavat.com bildirir ki, 28 Mart 2021-ci ildən itibarən Cəmil Həsənlinin qızı olduğu iddia edilən gənc bir xanımın intim video görüntüləri ölkənin internet məkanında yayılmağa başlayıb. Məsələyə kəskin reaksiyalar verilib. Milli Şuranın sədri Profesör Cəmil Həsənli dərhal açıqlama verərək, videodakı kadrların qızına aid olduğunu təsdiqləmiş və bu görüntülərin gizli kamera ilə çəkilərək yayılmasına görə Azərbaycan hakimiyyətini suçlamışdı. Bir çox mənbələr Milli Təhlükəsizlik Orqanlarının yaradılmasının 102-ci il dönümündə sanki düzünə qəslə təhlükəsizlik orqanlarını hədəf göstərməklə belə iyrənç videonun yayılmasını birbaşa təxribat əmələ hesab etdi. Azərbaycan iqtidarının, onun müzəffər prezidentinin reytinginin ən yüksək olduğu bir zamanda müxalifət düşərgəsinə diyalog təkliflərinin edildiyi, yeni siyasi konfigurasiyanın qurulduğu bir dönəmdə belə təxribat heç şübhəsiz dövlətə onun siyasətinə qarşıdır. Yeni Müsavat Media Qrupunun rəhbərinin sorusuna cavab olaraq, dövlətin önəmli və mötəbər qurumlarından verilən açıqlamaların ümumi məzmununu ifadə edək. Cəmil Həsənlinin qızı olduğu iddia edilən şəxsin intim görüntülərinin çəkilərək yayılmasının dövlət orqanlarına heç bir aidiyyatı yoxdur. Bu, ilk növbədə dövlətə, onun apardığı siyasətə, diyalog prosesinə və siyasi sistemlərin arasında yaranmaqda olan etibara zərbədir. Dövlətin heç bir strukturu bu çirkin əməldə yer almayıb. Hesab edirik ki, bunu Azərbaycana düşmənçilik edən şəxslər təşkil ediblər. Bu əməli törədənlər tapılıb cəzasına çatdırılacaq. Qeyd edək ki, bu mövqeyi yaymağa hazırlaşdığımız bir zamanda Cəmil Həsənlinin qızı Günel Həsənlinin adından açıqlama yayılıb. Ailəyə yaxın mənbələrdən birinin BBC News Azərbaycancaya verdiyi açıqlamaya görə Cəmil Həsənlinin qızı Günel Həsənli yayılmış video görüntüdəki şəxsin özü olmadığını və belə bir şey yaşadığını xatırlamadığını bildirib.